Aleyküm selam və rahmetullah. Qardaş soruşur ki, əgər bir müsəlman məni vurarsa və ya hər hansısa bir şəxs kim olmasından asılı olmayaraq mənə qarşı hücum edərsə nə etməliyəm? İlk öncə, qardaşlar, insan çəkinməlidir belə halların baş verməsindən və ya bu hala gətirib çıxardılmasından, hər hansısa bir şeyin buna səbəb olmasından çəkinməlidir. Tam bir şəkildə çəkinməlidir. Çünki Şeyx Fovzan Hifzahullah deyir ki, insan fitnəyə getməz, fitnələrdən qaçılır. İnsan fitnəyə getməz, fitnələrdən qaçar. Onun üçün insan çəkinməlidir onu fitnələrə aparan şeylərdən, ki, onu fitnələrə aparmasın, onu fitnələrə yönətməsin və fitnələr baş verəcək və ya qardaşlıq arasında problem gətirə biləcək bir işlərdən uzaq durmaq. Və ya tələb olunan bir şeyin bəyan edilməsini üzərində çalışmaq ki, hansısa bir iş problemlidirsə, onu bəyan edib gözəl bir şəkildə kitab və sünnə ilə həll eləmək. Yox, insana əgər haqsız bir şəkildə və halda hücum olunarsa, insan özünü müdafiə eləməlidir. İnsan özünü müdafiə eləməlidir. Əgər önündəki müsəlmandırsa, ona zərər vurmaqdan çəkinməsi daha yaxşıdır və həmin yerdən çalışsın ki, uzaqlaşsın. Və hirsi və qəzəbi ondan aparacaq səbəblərə etsin və oradan uzaqlaşsın. Allah daha gözəl bilir.